Biz müttefiksin, ondan sonra danışalım bu arada. Sizden soracağım. Bugün ayın neçesidir? Vatan bizim neyimizdi? Vatan bizim neyimizdi? Bu 15-16 yaşında şuralar tistirsin çıksın da buradan ne olur? Zadigar, Türk aklı, zadigar olsaydım elə qaynanan başını nasıl bozulardım ərdə. Bu evi yeri soğum sən, zadigar. Ona göre üçüncü ev maşını ala bilmirəm özümə, bu evi yeri soğum. Ölürəm ay Allah. Deyirsən səninlə bir yerdə getmişik, zadigar bacı. Xiyar. Yəqin aramızda erməni pərəstlər çoxdur. Aslında dedim uşağı qarğış edib, yenə deyazırsınız babuş edək. Evladınıza qarğış etsə, yəqin xoşunuza gələrdim. Tabi, yəqin bu qədər püskünə qalmışıq da Azərbaycan olaraq. Çox təəssüflər olsun ki, bu qədər püskünə qalmışıq. Maalesef. Ay, sağ olun, sevənimlə bir özü kimidir. Gör ölkədə nə qədər var. Canım, üzüm pişirmişəm. Canı bazılar oldu, ne olacaq? Çox sağ ol, ədəyiz. Baxın, görün uşaqlar, nə qədər erməni pərəstlər var. Uşaq söyən tərəfində duran yəqin ki, ermənidir. Sözümü açıq deyirəm. Aramızda erməni pərəstlər çoxdur. Xaş edəm, bunu ekran qaydına alın. Yəqin sizin uşağınıza qarğış edəsə, xoşunuza gələrdi. Valla, bu xayif. Sizin uşağınıza qarğış edəsə, hər halda xoşunuza gələrdi. Valla düzürəm. Fakt göstərəm sizə, baxın. Söylemeyeyim qarğış edeyim. Tut əlimdən bək bək sanki sevənlər tək. Ləman haydan. Nə olsun? Mən özümü söyləyə bilərdi. Qamcıq deyərdi, cındır deyərdi. Nə bilim, aldırmışam, zor eləmişəm deyərdi ki, aldırı, söhbəti yox. Amma yenə də uşağa qarğış edəməməli idi. Sərgi saldı, burada var. Ay, canı yanmış. Yox, aldırmayım. Biraz tüklənsin göstərəcək, hələ sapın zanın yeri görsənir. Görəsən aldırır, yoxsa yox. Bu biraz tüklənsin, üç bucağa geçsin qarşının üstünü. Tüklənsin göstərəcək aşkı. Yaxşı edir, əcəb edir, özü bilər. Deyər, əcəb edirəm, yaxşı edirəm, zor edirəm. Zor edirəm, qəşəng edirəm. Amma uşağı qarğış edəməməkdir. Əvvəl qaşın aldıranlar gəldi, yaxşı edir. Belə qızların ətrafında kişi yoxdur uşaqlar. Hamısı pötuqlar dünansız. Allah haqqı. Mən də otur fikirəşəm, ay Allah, nə yaxşı sənə qurban olum. Belə bu qədər verdir, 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 axırda belə qızlarına yaxşı, gəlsinlər, gəlsinlər, axırda kimsə kişi kimi qəbul edib yanına. Sən demə, bunların da qanında var imiş, əvvə, bundan imiş sən demə. Uşaq istəyən olmuşsan, niyə istəyəm, uşağıma dördün sən, uşağın peşə keçir, mən uşağıma kim baxır, dədən baxır, nənən baxır, xiyar deyə. Bəzər ki, uşağıma, ərim mən xəyanət üstündə görür, bəlimdən almayıb ki. Ama peşimdən qoş. Sərxan çox sağ. Uşaqlar mələkdir, bəli. Babuş candı. Ona girən də babın candı. Aaaa.